Hasan Radio. Salam, hər vaxtınız xeyir olsun, dəyərli dostlar, hörmətli dinləyicilər, Hasan Radio qulağı asırsınız. Aparıcı mənəm Ruslan Zeynal, maraqlı bir mövzu, həm də maraqlı qonağım var, AgroVision layihəsi haqqında danışacaq. Nədir bu AgroVision layihəsi? Avropa İttifaqının maliyyə dəstəyinə Avrasiya Əməkdaşlıq Fondu tərəfindən həyata keçirilən Lənkəran Astara İqtisadi Regionunda aqrar ekoturizmin inkişafına dəstək layihəsidir. Layihənin əsas məqsədi Azərbaycanında Cənub bölgəsində xüsusən ev təsərrüfatlarının gəlirliliyini artırmağa və Azərbaycanda şəhər və kənd arasında əlaqəni gücləndirməyə kömək edəcək davamlı yenidən həyata keçirilə bilən aqrar ekoturizmin inkişafı mexanizmini yaratmaq və sınaqdan keçirtməkdir. Bu layihə kənd icmalarına əlavə gəlir gətirən və iqtisadi ekoloji dayanıqlığı özündə birləşdirən turizmin müəyyən növlərini inkişaf etdirməyə yönəlmişdir. Elə, bax, bu maraqlı layihə ilə bağlı danışmaq üçün qonağım var. AgroVision layihəsinin meneceri Ramin Səfərzadə buradadır. Ramin müəllim, sizi salamlayıram, xoş gəlmişsiniz. Salam, mən hər birini salamlayıram. Gəlin başlayaq əvvəlcə ondan ümumi anlayışlardan ki, bu layihənin vəzifələrinə nələr daxildir? Ən əsas birinci növbədə aqrar ekoturizm sahəsində yerli və regional səviyyədə bütün maraqlı tərəflərin birgə əməkdaşlığını, yəni təmin etmək strateji, yəni birgə yanaşma. Daha sonra dövlət və özəl fərqi yoxdur. Aqrar turizmlə bağlı maraqlı tərəflərin biznes məsləhət xidmətlərinin bacarıqlarının artırılmasıdır. Daha sonra kiçik və orta sahibkarların bacarıqlarının artırılması, hansı ki təlimlər, təhsil turları və s. Bundan əlavə investisiya dəstəyi var layihə çərçivəsində. Bundan sonra istehlakçıların maarifləndirilməsi yolu ilə bir növ aqrar ekoturizmin Azərbaycanda tanımlığını, yəni görünümlüyünü daha da artırmaq, təkcə Azərbaycan deyil bu arada, həm də xarici auditoriya üçün daha da görünümlüyünü artırmaqdır. Bəlli bir dövrdür fəaliyyət göstərirsiniz, layihə uzun müddətdir var, mövcuddur və müəyyən işlər görülüb artıq, düzdür mü? Bəli, layihə 2020-ci ilin avqust ayından artıq fəaliyyətə başlayıb. 2 illik layihədir, artıq demək olar ki, yekunlaşmaq üzrədir layihəmiz və kifayət qədər işlər görülüb. Hansı işlər görülüb? Bax, bu layihə çərçivəsində fəaliyyət istiqamətləriniz nədən ibarət olub və nələr həyata keçirmişsiniz, maraqlıdır. İlk öncə ondan başlayaq ki, aqrar və ekoturizmlə əlaqəli konseptə uyğun olaraq təsərrüfatlar müəyyənləşdirilmişdir və ya da xidmət təminatçıları müəyyənləşdirilib, onlar seçilmişdir, layihəyə dəvət olunmuşdur. Daha sonra həmin turizm məntəqələri deyək, onlar qiymətləndirilmişdir ekspertlər tərəfindən, həm onların potensialı dəyərləndirilsin, həm də gələcəkdə keçiriləcək təlimlərin bir növ mövzuları müəyyənləşsin, onların təlim ehtiyacları müəyyənləşsin. Daha sonra buna müvafiq olaraq təlimlər keçirilmişdir, sonra təhsil turları keçirilmişdir, bayaq qeyd etdiyim strateji məqsədlərə uyğun olaraq, yəni onların bazarlarının artırılması üzərində çalışılmışdır. Daha sonra həmin ekspertlərlə birlikdə bir növ həmin iştirakçılar həmin turizm məntəqələrinin inkişaf strategiyalarını hazırlamışdırlar. Ki bu da bir növ strateji yanaşmanı təşviq eləmişdi. İnsanların beyninin artıq 1 illik, 3 illik, 5 illik planlar var idi və buna uyğun olaraq inkişaf strategiyaları var idi. Və bu inkişaf strategiyalarına uyğun olaraq onlar öz biznes planlarını yazmışdı və layihə çərçivəsində biznes plan müsabiqəsi keçirilmişdi və mükafat fondu belə deyək müəyyən olmuşdu. Bəli, 2000 avroya qədər mükafat fondu düz ikisi kəzimlidir. Bu adətən həmin təsərrüfatlar daxilində xırda müəyyən işlərin görülməsinə bağlı yardımçı funksiya daşıyır. Yəni sahib onların özləri xidmət təminatçısı özləri müəyyən bir məbləğ özləri qarşılayırlar, yarısına qədərini isə demək olar ki biz qarşılayırıq. Bundan başqa, yəni əlbəttə ki bu kifayət etməyəcək. Yəni aqrar turizm inkişaf etməkdə olan bir sektordur. Onlara daha çox pul ehtiyac ola bilər. Bəli. Və sizin də xatırladığınız kimi bizim Investisiya Bakı Aqrar Turizm İnvestisiya Forumu. Bəli, mən şəxsən orada iştirak elədim paneldə. Maraqlı yadda qalan bir tədbir idi. Bəli, bu investisiya forumunun məqsədi ondan ibarət idi ki, bir növ investorlarla biz xidmət təminatçılarını tanış eləyək, təsərrüfat sahibini tanış eləyək, müəyyən investisiyalar cəlb etmək istəyənlər varsa, bu vasitəsilə investisiya cəlb edə bilsinlər. Təsərrüfatlarına. Bundan əlavə marketing branding işləri olmuşdu. Burada da sağ olun sizin köməyiniz edilmişdi bizə. Tanıtım videoları çəkmişdi. Cənub bölgəsində iştirak elədik o işlərin hazırlanmasında. Və daha sonra biz orada branding işləri, məsələn, müəyyən adlar, brand loqolar fikirləşdirildi və s. buna uyğun olaraq, əlbəttə lokal şəraitə uyğun olaraq müəyyən branding işləri keçirilmişdi və tanıtım işləri görülmüşdür. Sonra qida hakatonu keçirilmişdi Bakıda. Bu da əslində müəyyən dərəcədə tanıtıma xidmət edirdi. Xüsusilə Bakı gənclər arasında, startap və IT sektor arasında
aqrar turizmlə bağlı, aqrar sektorla bağlı ümumiyyətlə problemlərlə innovativ həllər gətirsinlər deyək. Biz gənclərə şərait yaratdıq və orada biz bunu Avropa İttifaqı nazirliyinin üçün nümayəndəliyi və Gənc Avropa səfirlərinin birlikdə bu tədbiri həyata keçirdik. Böyük bir möhtəşəm bir tədbir idi. Üst qalibimiz oldu və kifayət qədər tam belə səs-küylü bir tədbirlərdən biri oldu. Qaliblərimiz birinci yer 5000, ikinci yer 3000 və nəhayət üçüncü yerə 1000 evro dəyərində mükafatlar verildi. Daha sonra nə oldu? Media turlar təşkil olundu. Bu yaxınlarda həyata keçirildi. Müəyyən media orqanlarının nümayəndələri həmin turizm məntəqələrinə, aqrar və ekoturizm məntəqələrinə səfərlər təşkil olunmuşdur. Onlar həmin təsərrüfatlarla tanış olmuşdular. Bəli. Bu haqda yazılar yazmışdılar. Və nəhayət tur operatorlarının elə o da bu yaxınlarda olub. Tur operatorlar hansılar ki, xüsusilə Bakıda yerləşən tur operatorları Cənub regionuna səfərlər təşkil edərkən öz bir növ xidmətlərinə bunları da əlavə edəsinlər. Hı-hı. Biz onları bir-bir apardıq həmin turizm məntəqələrinə, həmin turizm məntəqələrini tanış oldular və bəziləri düşünürlər ki, gələcəkdə artıq onlarla əməkdaşlıq eləsinlər. Xüsusi turlar təşkil eləsinlər o ərazilərə. Və bunlar turistlərin cəlb olunması bəli, üçün. Təkcə yerli auditoriyum deyil, həm də xarici turistləri cəlb etmək üçün biz həmin turizm məntəqələrinin nümayəndələri ilə birlikdə Batumidə keçirilən 13-cü beynəlxalq turizm sərgisinə iştirak etdik. Bəli, və orada bizim belə deyək, layihə iştirakında iki faktor aktiv iştirak elədilər. Orada işləyən tur şirkətlərlə müəyyən əlaqələr quruldu və s. Bu da bir növ, birisi əsasən Azərbaycana gələn turistlər ya Gürcüstandan belə keçərək gəlirlər çox vaxt və yaxud da qonşu ölkələrdən gəlirlər. Biz ona görə bir növ bu potensialı nəzərə alaraq, düzdür, Rusiyada mövcud şəraitlə əlaqələr Rusiyada iştirak edə bilmədi, amma Gürcüstandakı Batumidəki olan tədbirdə iştirak eləmişdik. Çox gözəl. Mən yeni qoşulanlar üçün qeyd edim ki, Agrovision layihəsinin meneceri Ramin Səfərzadə Asan Radioda qonaqdır. Biz ümumiyyətlə bu layihə haqqında danışırıq. Bu layihənin mahiyyətindən söhbət açdıq. Hansı işlər görülüb, onu da dedik. Ümumiyyətlə bu layihə çərçivəsində yeni bir trend olan, dünyada və Azərbaycanda yeni bir trend olan agro-ekoturizm adında bir belə bir maraqlı sahədən danışırıq. Bu sahəyə istər dövlət tərəfindən, Kənd Təsərrüfatı Nazirliyi tərəfindən, istərsə də xaricdən müxtəlif qurumlar tərəfindən, beynəlxalq təşkilatlar və maliyyə qurumları tərəfindən çox böyük dəstək var. Hələ bu dəstəyin Avropa İttifaqının adını xüsusən qeyd eləmək olar. Məhz bu Avrasiya Əməkdaşlıq Fondu tərəfindən həyata keçirilən bu layihə də elə Avropa İttifaqının maliyyə dəstəyindən həyata keçirilir. Ramin bəy, düzdürmü? Səhv eləmədim? Bəli, Avropa tərəfindən maliyyələşdirilir və Avrasiya Əməkdaşlıq Fondu tərəfindən icra olunur. Köməkçi belə subgrant təşkilatımıza konsorsiumlar fondu biz birgə fəaliyyətlə öz aramızda bölüb həyata keçiririk. Çox gözəl. Layihə hələ yekunlaşmayıb, dediyiniz kimi başa çatmayıb. Bundan sonra hansı işləri görəcəksiniz? Belə bir fəaliyyət planı varmı? Bəli, mən elə ən birinci ondan başlayayım ki, hal-hazırda hansı işləri görürük. Hı-hı. Demək, biz müəyyən bir müddət bundan öncə veb-sayt və mobil tətbiq etmə yaratmışdıq ki, bu bir növ qeyd etdiyim brendinq işləri zamanı biz çətir brendi yaratmışdıq Yaşıl Obalar adında və Yaşıl Obalar adında maraqlıdır. Həm veb-sayt, həm də mobil tətbiq etmə yaradılıb ki, burada həmin təsərrüfat, yəni layihə cəlb olunmuş təsərrüfatlar haqqında məlumatlar var. Yəni ki, turistlər, getmək istəyən şəxslər maraqlana bilərlər. O veb-sayt üzərində hələ də yəni iş gedir və bundan sonra da gələcək. Çünki yeni məlumatlar əldə etsə daha da təkmilləşdirir. Daha çox məsələn promotional materiallar olduqca əlimizə biz oranı daha da təkmilləşdiririk. Bu işlər gedir və yenə də davam edəcək bunun üzərində iş. Bəli. Bundan əlavə aqrar turizm təlimat kitabçası hazırlanıb bu yaxınlarda. Sadəcə çap olunacaq o da bir ay müddətində. Növbəti görüşlərimizdə mənə o bukletdən zəhmət olmasa xahiş edirəm verin. Bu bir neçə dəfə oxşar bu təlimat kitabçası hazırlanıb bizi biraz da təkmilləşdirmişik və layihə çərçivəsində bizim bir növ təcrübələrimizi əks etdirmişik orada ki, yəni bir növ yenilənmiş versiyasıdır bu təlimat kitabçası, o da bu yaxınlarda çap olunacaq. Və hansı işlər görəcək? Açığı çox az işimiz qalıb, artıq yekunlaşmaq üzrə, amma əsas işlərdən demək olar ki, qalıb. Hansılarda? Açıq təsərrüfat günləri keçiriləcək. Bu açıq təsərrüfat günlərində biz layihə cəlb olunmuş həmin bu təsərrüfatlara Bakıdan və digər böyük rayonlardan, şəhərlərdən turlar təşkil edəcəyik və əhali bir növ layihə çərçivəsində maliyyələşdirərək onların yol xərcləri qarşılanacaq və təsərrüfatlara sərbəst girə biləcəklər bunun hesabına. Bir növ həmin təsərrüfatların tanıtımı üçündür. Onlar tanıyacaqlar ki, bu təsərrüfatlar var, aqrar turizm xidmətləri göstərir. Bu təsərrüfat ekoturizm xidmətləri. Onda kütləvi olacaq bu. Bəli, kütləvi olacaq. Biz indi layihə çərçivəsində nəzərə alaraq 500 nəfərə yaxın insan planlaşdırırıq bura aparmağı. Bundan əlavə bir növ gələcəyin turistləri məktəblərə aparmağı düşünürük. Bu da bir növbəti fəaliyyətdir. Məktəblər məktəbdən fermaya, bir növ məktəbdən təsərrüfata başlığı altında biz yenə də 500-ə yaxın məktəblini
həmin təsərrüfatları aparıb onların tanış eləmək istəyirik. Bu təkcə həm də belə biznes marağı deyil. Bunun əlavə burada bir necə deyirlər təhsil marağı da var. Çünki aqroturizm olduğu üçün, bəli, aqroturizm sahəsi olduğu üçün bir növ şagirdlər artıq təsərrüfatlarla özləri birbaşa tanış ola biləcəklər. Çox gözəl. Əslində maraqlı ideyalarınız var. Mən onu əvvəlki müsahibələrdə də görüşlərimizdə də demişdim sizə, həm də sizin elə Cənub bölgəsi üzrə xüsusən AgroVision layihəsi çərçivəsində getdiyimiz, gördüyümüz o məkanlar ki var, o şəxslərin özlərindən də dəfələrlə bizim müsahibələrimiz olub, Rəftarə xanımın adını mən çəkə bilərəm yeri gəlmişkən. Ümumiyyətlə görülən işlər kifayət qədər faydalıdır və uzun müddətlidir. Bu işlərdə sizə uğurlar. Layihənin davamlılığını necə proqnozlaşdırırsınız? Ümumiyyətlə bax istəyərdim ki yekuna doğru bu sualı da cavablandıraq. Birinci onu demiş ki, layihə yəni yazılandan bu yana icra olunan başlayan kimi biz bunun yəni sustainable davamlılığını tərəfində düşünmüşük. Əlbəttə ki biz layihə çərçivəsində keçirdiyimiz bütün tədbirlər bir növ Azərbaycan üçün qalır, bizim üçün qalır. Yəni bu prosesə cəlb olunan ekspertlər olsun, onlar daha da öz üzərində işləmişlər və yaxud da həmin təsərrüfat sahibləri, xidmət təminatçıları öz bilik və bacarıqlarını daha da artırmışdır. Bu özü qalıcı bir keyfiyyətdir. Bu birinci ölkəmiz üçün faydalıdır əsas məsələ. Başqa bir şey, yəni biz qeyd əvvəllər sizin özünüz də bunu qeyd elədiniz. Bir növ aqrar ekoturizm özü bir dayanıqlı turizm növüdür. Digər turizm növlərlə müqayisədə və həm də əlavə gəlir yeri yaradır kənd yerləri üçün və biz düşünürük ki, ümumiyyətlə dövlət qurumları olsun və digər aidiyyatı qurumlar bu istiqamətdə gördüyü fəaliyyətlər kənd yerlərində əlavə gəlir mənbələri yaradır. Yəni bu özü də bir növ artıq insanlarda maraq oyadır. Şəxsən özüm şahidiyəm. Bəli, mən özüm də şahid oldum. Yəni birbaşa yerində dequstasiya eləməyə, dadmağa, baxmağa və almağa imkan yaradır gedən şəxsə. Bəli. Çox yaxşıdır əslində. Bəli. Bu heç insan... bir vasitəçi və heç bir ara belə deyək də maneə olmadan. Bəli, və bu insanların bir növ həm biznes maraqları, həm belə deyək də onların bilik və bacarıqlarının artması bir növ bizə garantiya verir ki, bu layihənin gördüyü işlər daha da davamlı olacaq. Əlbəttə biz fəaliyyətimizi daha da davam etdiririk. Bu layihə çərçivəsində bir növ konsorsium yaradılmışdır. Nə mənada? Yəni həmin təsərrüfat məntəqələrində insanlar bir-birinə artıq qarşılıqlı əlaqə keçirlər və yaxud da müxtəlif turizm məntəqələri arasında da qarşılıqlı əlaqə var. Xüsusilə məsələn vurğulamaq olar sitrus və özümüzdən Rəftarə xanımın təsərrüfatı ilə tutaq ki, Lənkəranda yerləşir amma Masallı obal təsərrüfatı arasında bir əlaqə var, biznes əlaqəsi var, artıq bir-birinə bal verirlər və yaxud da vəsait. Belə yəni ki, obalda kim idi? Asim Quliyev. Gönçə xanımın təsərrüfatı. Bəli, Azərbaycanla məşhurən belə deyək də ailəvi bu işlə məşğul olan təsərrüfatlar. Bu ailə bu işlə məşğuldur. Bəli, bundan əvvəl biz turizm agentliyi ilə sıx əməkdaşlığımız, ümumiyyətlə dövlət qurumları ilə bir növ qeyri-hökumət təşkilatları çox sıx əməkdaşlıq eləmişdir və bu özü belə təqdirə layiq bir iş idi. Və biz öz təcrübələrimizi artıq bir-birimizə ötürürük və bu gələcəkdə Azərbaycanda oxşar layihələr digər bölgələrdə tətbiq olunanda istifadə oluna bilər. Və manual dediyimiz o təlim kitabça özü də gələcək bu sahə ilə məşğul olanlar üçün bir növ bələdçi rolunu oynayacaq, onlar bundan istifadə edə biləcəklər. Qeyd etdiyim veb sayt məsələsi var, məsələn mobil tətbiq etmə. Bu layihə qutarından sonra belə qalmayacaq qırağda. Biz artıq Turizm Agentliyinin yerli şöbəsi olan Lənkəran Destinasiya Management təşkilatına əlaqə yaratmışıq. Həmin təşkilat, həmin qurum bundan sonra həmin saytın mobil tətbiq etmə istifadəsində özü maraqlıdır və onu işlədəcək və bir növ digər təsərrüfat sahibləri cəlb olunaraq bir növ regionun turizm potensialını göstərmək üçün bu istifadə olunacaqdır. Sizə bütün işlərinizdə uğurlar, gələcək işlərinizdə və bura qədər gördüyünüz işlərdə baxanda bilinir ki, həqiqətən kifayət qədər böyük və faydalı işlərlə məşğul olmuşsunuz. Çox sağ olun, Namin bəy. Sağ olun, mən də minnətdaram. Minnətdaram. Yekunda bir daha xatırladım ki, dəyərli dostlar, hörmətli dinləyicilər, biz AgroVision layihəsi haqqında danışırdıq. Bu layihə Avropa İttifaqının maliyyə dəstəyi ilə Avrasiya Əməkdaşlıq Fondu tərəfindən həyata keçirilən Lənkəran Astara İqtisadi Regionunda aqrar ekoturizmin inkişafına dəstək layihəsidir. Layihənin menedjeri Ramin Səfərzadə Asan Radyoda qonaq idi. Sizinlə isə aparıcı mənim Ruslan Zeynal. Hələlik. Asan.